Türkmen televiziyasında ağla tovu edyen ozolka azıq resmilerinin görközülmegi şunlör mari velayetinin yaşayıcılarının arasında esası gurrunlörün birine övrüldü. Adatlık radyosunun habarçılarının maglumatlarına göre yaşayıcılar korruptanın yokordan gaydiyandığını bellep, tusso edilmeleri gözboyokçuluk deyip hesiyetlendiriyerler ve dövlet dukanlarına ka azıq üpçünçülü ulen bağlı meselelerinin çözülmeyendiyy diyarlara. Yatlasak 5. Mayda Türkmenistan'ın devlet televiziyy azı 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 etmişlerde esasan hem ilata ardan bahadan berilen subsidiyelerin önümleri bir kanun yerlemekte ve korrupsiyada ayıplanıp türme tutsuluğuna hükmedilen eli kandallı ve öz özlerine karşı görközme beriyen rahitlerin tovolu çıkışlarını görközde. Dövlet Hopsızlık Genişinde çıkış eden Başprokuror Batır Attaif, Prezident Serdar Berdi Muhammedov'a e hasavet berip, Ahal Belayetinin ve Aşıvat Şeherinin Sevda bölümlerinde ve dukanlarında geçirilen barlı, selcerme işlerinin neticesinde onu ösümlük yağını açıq sövdadan gidiləp qımmat bahadan satan raytların yüze çıkarlandığını aytdı. Adatlıq yerli xəbərçilər bilan söhbətləş olan marlıların inçəməsi bu problemanın dinə aşavatda və ve ahal vilayətində dəl. Tutuş yurt boyunca ağırlı məsələ digən aydiyarlar. Şeylədə olar bu çıxışların problemanı çözməyə dəldə xamana məsələnin günəkərləri tapıldı demək maqsadı bilan dinə halkın gözünü boyamağa gönüktürləndiyini aydiyarlar. Marinin dövlet dukanlarına henizem un we ösümlük ýaýy gadyly satylmaýar. Ýagny meselä çödülmedi. Sebäbi korrupsiýa öňem bardy, häzirem bar. Birnäçe adamyň tutsuk edilmegi bilen korrupsiýa ýatmaýar. Rsya Kanun qorojculorrdun башлайар. Dukandarın ögün nək nobotları gödevüllük yən kanun qorocur. Birinci settirdə duön reyyttre adıq önnör satılından sonra Dukan satıcılar ən birlükkte adımları dar diyarlar. Songra olur qalin adiga öd ulournun yı çelevinə doldurup xalqa berilmeli adiga paylaşyarlar. Bu ýagdaý hemmelere mälim bolsa da, hiç şeýle çäre görülmeýär. Dip aladalar sebäple anonimlik şertinde söhbetdeş bolan Mariýanyň ýaşaýjysy 9-njy maýda habarçymyza gurrun berdi. Adatlyň söhbetdeşleriniň yeni biri eger kanun goýrajylaryň emlekleri we ýaşaýyş durmuş şertleri jikmejik derňelip, olaryň resmi aýlyklary bilen jaýlarynyň we awtologlarynyň arasyndaky tapawut deňelse, ýurtda korrupsiýanyň belli bir derejede aradan aýrylyp biljekdigini aýdýar. Seyle edilse, pari xorluk, korrupsi, buloriala açacan urnaşmazdi. Kanun qoruyucular buloriala açacan pari torap bilmezdiler. deyip ol sözüne koştu. Bellesek Türkmen hakimiyetleri para horluğun sonuna çıkmak var adı yıl yıldan çıkış ediyerler. İmma bilen sökötte şolyan yerli yaşaycılar iş yüzünde yurdun tas ehli pudoğunda ...alım birimin hüküm sürüyendigin aydiyarlar. Transparency International kuramasının geçen ay çap edin son kasabatında Türkmenistan korrupçanın derecesi oyunca 180 yurdun arasında 169. orunda yerleştirildi. Adatlı'nın sökötteşlerinin yeni biri olsa ozolka adı resmilerinden alınan gımmat baha emlektir uluğuların novutun boş aydan ilatı paylanmağını teklif Adamlar soğukta ve ıssıda giyce yatman novutu durup çörek, un, tovuk, boğdu, yumurtka ve pahta yağını alıp bilmediler. Ozolka adık resmilerinden alınan seri işteleri devletin hayırına geçirmeğin deregine novutu durup adık alıp bilmeyen öylerine boş aydan ilatı paylansa hat gönü cay bolordu. ilatın gitkisi dolordu de deyip ol belli de. Baş Prokurorun ha munasabatında vilayet ve etraf alcılar cemiyeti birleşiğinin başlıkları, Ammar müdürü, satıcı yağlı velipelerde işlen 14 rayetin adları ağdalıp, oların 4'üsüne 20 yıl, 1'üne 15 yıl ve 9'üsüne 8 yıl türme mühletü berildi. Bundan başa da ayıplan yanların cenayetçilik yolu bilen kazanandığı aydılayan ulu muhtardaki pul seri işteleri ve gımmat baha ulu oları hem de ele geçirilen seri işteleri dövletin hayırına geçirilecek de edildi. Adatlık ençeme yıldan vəri dövlət dukanlarında ardan baxadın qoy verilən xaritların qıçılığı, oların öngündəki ulu novotlar ve ilata berilmeli payın dukanların arka qapısından restoran eylərinə və hovpsızlıq işərlərinə ulu muqtarda qoy veriləndə barədə doğamlı mağlumatları berip gəliyər. Türkmen həkimətləri yurttaki ıqtisadı krizisi münün bilen bir vaqtda dövlet dukanlarında yitiləşən adıq yetəri yetməsçiliyini açı boyun almayarlar. Adatlı bu varada sevda və daşarı ıqtisadı ar hukukna şyklar ministerliginden komentarý almak synanyşyklary hem jogap tapmaýary